Hazırda həbsdə olan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti rəisinin sabiq köməkçisi Zaur Mirzəyevin nazirlikdəki iş otağında intim münasibətdə olduğunu əks etdirən videoların yayılmasının səbəbləri üzə çıxıb. Günün Səsi İnfo-Esin adlı xəbər verir ki, bu Zaur Mirzəyevin həbsindən sonra aparılan araşdırma zamanı üzə çıxıb. Belə ki, Mirzəyev bir neçə ay əvvəl iş otağındakı kompüteri paytaxtdakı təmir məntəqələrindən birinə verib. Kompüteri yenidən proqramlaşdıran usta orada həmin görüntülərlə rastlaşıb. Zaur Mirzəyevin intim görüntülərini köçürən kompüter ustası sonradan onu şantaj edib. Məlumata görə, bu videoların gələcəkdə yayılmaması üçün Zaur Mirzəyevdən 100 min manat tələb olunub. O, bu vəsaiti vermədikdən sonra həmin görüntülər yayılmağa başlayıb. Məlumatda həmin şəxsin də həbs edildiyi deyilir. Mirzəyevin özü və vəkili ona qarşı Cinayət Məcəlləsinin 242-ci maddəsi ilə irəli sürülən ittihamı qəbul etməyib.